Salam dəyərləndiricilər. Mən bu gün sizlərə yemək haqqında video, e, evdə siyirmələrimizin düzəni ilə bağlı bir video paylaşacağam. Gördüyünüz kimi biz evdə salofanları bucür yığdıqda siyirmələrimiz çox qat qarışıq olur. İndi mən e, öz qatlama üsulumu göstərəcəm. Deməli, əvvəlcə e, səliqəyə saldığımız salofanı bir dəfə belə qatlayırıq, sonra ikinci dəfə yenə qatlayırıq uzun sov və bunu üçbucaq şəklində bükməyə başlayırıq. Aşağıdan yuxarıya doğru bükürük. Gördüyünüz şəkildə və son qalan artıq hissəni cib kimi olan yerə yerləşdiririk. Gördüyünüz kimi çox xırda bir gözəl kompakt alınır və bunu da sirməyə yerləşdirəndə çox elə yer tutmur. İkinci yenə də göstərmək istəyirəm. Gördüyünüz kimi salafanı belə səliqə ilə salırıq. Bir dəfə qatlayıb təzədən yenə qatlayırıq və üçbucaq şəklində bükürük. Daha sonra cib kimi olan hissəyə artıq qalan hissəni yerləşdiririk. Və bucurcuq bucaq şəklində. Sərməyə bucur belə bir qab yerləşdirirəm və fərqi yəqin ki özünüz gördünüz. Bu qat qarışıq haldan əsər-alamət qalmır. Və səliqəli, çox qəşəng düzəni olur. Videonu bəyənməyi və şərh yazmağı unutmayın. Sağ olun, görüşənədək.